Seymur bəyin azadlığa çıxmağı böyük hadisədir. Ailəsini, cəbhədaşlarını, ölkənin bütün demokratik qüvvələrini, azadlığa susamış xalqımızı ürəkdən təbrik edirəm. Seymur bəy prinsipial mübarizəsinə görə hədəf oldu. 5 il bundan qabaq şərliyi həbs elədilər. Əvvəlcədən bilirdik həbs olunacaq. Mən də bilirdim, o da bilirdi. Çağırdım, dedim ki, sənin həbs eləmək haqqında qərar var. Bizə də sızmışdı bu məlumat. Dedi, hər nə olur olsun. Heç nəyi korrekt eləmək fikrim yoxdur. Mən buradayam, gəlsinlər. Və belə də oldu, məlum şərləmə əməliyyatı oldu. Və hökumət Seymur bəyə xüsusi özəl münasibətini nümayiş etdirdi. Səhv eləmirəmsə, Seymur bəy birinci siyasi məhbusdur ki, o təqvimi axırıncı gününə qədər həbsdə saxlanıldı. Bu da bir özəl münasibətdir. Bir yox, Seymur bəyin də olaraq özəldir münasibətdir. Prinsip etibarilə qarşılıqlıdır. Seymur bəy ön cəbhədə olub, həbs olunub, amma həbsdə olduğu zaman da elə ön cəbhədə qalıb. Çünki bizim bugün Azərbaycan müxalifətinin, Azərbaycan Xalq Cəbhəsi Partiyasının ayaqda olmasının ən mühüm şərti siyasi məhbus dostlarımızın qürurlu diş duruşu olur. Əgər onlar bu məhrumiyyətləri bu şəkildə mərdliklə çəkməsəydilər, əgər onlardan hansısa şikayət, sızıltı cəmiyyətə sızsaydı, bu Azərbaycanda mübarizə aparan 10 minlərlə insan indiki kimi qürurlu ola bilməzdilər və mübarizə bu şəkildə, kütləvi şəkildə gedə bilməzdilər. Ona görə də hesab eləmirəm ki, 5 il ərzində Seymur bəyi oğurlayıblar və o mübarizədən kənarda qalıb. Elə Seymur bəy 5 ilin ərzində də mübarizənin önündə olan dostlarımızdan olub, onun və siyasi məhbus dostlarımızın sayəsində mübarizə ayaqda qalıb. Biz ondan fəxr eləyirik ki, çox böyük bir, bizim gözlədiyimiz bizim üçün təəccüblü olmayıb, amma cəmiyyət üçün də bilindi ki, böyük bir iradə nümayiş etdirdi, böyük bir qətiyyət nümayiş etdirdi, mübarizəyə əlavə töhfələrini verdi. Bu, Seymur bəyin cəmiyyət qarşısında hesabatıdır. Həbsi ilə də ümumi şəhər fayda verdi ki, göstərdi ki, Azərbaycan xalqı necə qürurlu, mərd, demokratiya uğrunda hər cür fədakarlığa hazır olan xalqı, onun necə oğlanları var. Və bugün mənə də xoşdur Seymur bəyin və həbsi olan digər dostlarımızın qarşısında hesabat verim ki, biz də boş yerə keçirməmişik ötən müddəti. İndi bizdən daha çox qorxurlar, indi biz daha çox güclüyük. Və bu gündə repressiyaların ünvanı yenə də demokratik qüvvələrdir, mənsub olduğun təşkilatdır. Deməli ki, təşkilatlanma da gedib, müqavimət də gedib, indi isə daha da güclənəcək. Mən bilirəm ki, heç Seymur bəydən heç nə soruşmağın mənası yoxdur, ona bu sualları verməyin də mənası yoxdur. Seymur bəy üçün heç nə dəyişməyib, ilk görüşümüzdür 5 ildən sonra, amma mən ona heç nə sual vermirəm, ondan heç bir cavab gözləmirəm. Bilirəm ki, başqa cür ola bilməz. Yəni, Seymur bəy başqa cür ola bilməz, o Seymur bəydir, mübarizənin önündədir, gəldiyi gündən yenə də ön cərgədədir. Eşq olsun, Allah qorusun. Təşəkkür edirəm. Sağ olun. Buyurun bəy. Sağ ol, yaxşı. Hər şey. Bir neçə söz deyə bilərsinizmi? Danışa bilərsiniz canlı yayında. Nə hiss edirsiniz? Hansı kitablar oxudunuz? Dostlarımın bir yerdəyəm. Siyasi ədəbiyyat oxumuşam, fəlsəfə ədəbiyyat oxumuşam. Çox yaxşıdır sözün həqiqi mənasına təəssüratım. Ancaq
Yəni 5 ili itki saymıram, sözün həqiqi mənasında itki saymıram. Çünki çox yenidən hazırlaşmaq üçün çox yaxşı bir fürsət olub. Və azadlığa vaxtından əvvəl çıxmaq barəsində heç vaxt düşünməmişəm. Ona görə də mənə elə gəlir ki, bizim hökumətlə münasibətimiz bir-birinə adekvatdır. Yəni ona görə də qətiyyən xüsusi əlahiddə bir şey hiss eləmirəm. Sadəcə sizləri görmüşəm bu qədər. O biraz xoş təəssürat yaradır bəli. Bundan başqa, yəni əlahiddə bir şey görmürəm. Döyüş mübarizə meydanlarında, döyüş meydanlarında inşallah görüşəcəyik. Yəni əsas məsələ budur. Bizim işimiz həqiqəti deməkdirsə onu deyəcəyik. Harada imkanımız varsa, ya həbsdə, ya azadlıqda, sosial şəbəkədə, qəzet səhifələrində deyəcəyik bunu və necə demişiksə elə deyəcəyik, bir qədər də daha sərt deyəcəyik. Eşin gəl. Bizim mənim tələbə yoldaşımdır. Onun elə deyə dostumuz da deməli çox belə layiqli ziyalılarımızdan. Bir şey eləşir. Geldi. Demişəm ictimai. Bu ancaq siyasətdən danışa bilməyəcəm. Mən bağışlayıram. Özümü çox yaxşı hiss edirəm, çox əla hiss edirəm. Hər şey qaydasındadır, hər şey əladır. Mübarizənin davam eləməsi ilə bağlı demək istəmirəm, çünki dayandığı haqqında düşünmürəm ki, dayanmamış. Və olduğu kimi də daha sərt formada, daha belə deyək, hakimiyyətin xalqa münasibətinə adekvat şəkildə mübarizəmiz davam edəcək. Bir mənalı şəkildə belə olacaq və bizdən qorxsunlar sözün həqiqi mənasında. Çünki günahları çoxdur. Digər yazırdı ki, əgər bir iş çıxmasa bugün gələcəksiniz. Mən də elə nigar kimi fikirləşirdim ki, bir iş çıxmasa bugün gələcək. Bir iş çıxmadı, sözün açığı mən heç vaxt hökumət əvəzində fikirləşməmişəm. Həm onların məntiqini haqqında götür qoy eləməmişəm, elə bir fikrim də olmayıb. Ona görə də mən hər şeyə hazır olmuşam demişəm. Hər şeyə hazırlıqda bundan bağlıdır ki, biz hökumətlə mübarizə apararkən əvvəzdən düşünmüşük ki, hər cür repressiyalar ola bilər. Hər cür depresiyaların daxildir, eyni zamanda yenidən həbs olunmaq, həbs müddətinin uzadılması və başqa-başqa şeylər. Yəni, hökumətin ağlına gələn, ağıllı adamların, məntiqi adamların ağlına gəlməyən şeylər ola bilərdi. Olmadı, yəqin ki, gələcəkdə olar. Hər halda sizi intizarda qoymazlar. Təşəkkür edirəm. Yəni, sən nə deyə bilərsin? Doğrudan çox həyəcanlıyam. Bilmirəm, nə deyəcəm. Doğrudan gözəl hissi, xoşdur. Nəhayət ki, gəldim. Hər dəfə görüşə həbsxanaya gedirdim, bu dəfə evə gəlmişəm. Yenə də filansiyası yazmışdım, adaptasiya məsələsi. Yenə də mənə qəribə, o qədər öyrəşmişəm bu görüşlər, bu evli ancaq həbsxanda, yəni git görüş, gəl. İndi çöldə necə olacaq, onu bilmirəm. İndi həbsxananın azadlıqdakı, həbsxana nə idi? Evliliyin azadlıqdakı dönəmi başlayıb.
İndi görək necə olacaq, ümid edirəm yaxşı olar. İctimaiyyətin arasında yaxşı olacaq, bəyinə alın, bəlinə. Ötən ilə elə avqustunda yaparlamışsınız, avqustunun ikisində. 3 il keçib. 3 il keçib, ancaq heç nə dəyişməyib. Əvvəlki nəvədlərimiz varsa qüvvətindədir. Bədə kimin fikri idi həbsxanada evlənmək? Kimsə belə bir şey yə bilər. Çünki Azərbaycan tarixində ilk həbsxanada evlənən cütlük kimi qalırsınız. Yəni siyasi məhbus kimi tanınan. Tarixi siyasətçilər dinləyirlər, tarixçilər yazırlar. 10 kədə dənə o qədər bəsdir. Təbii ki, təklif Seymurdan gəldi. Dəyərləndirmək məndən ol. Seymur, beynəlxalq ictimaiyyət üçün, beynəlxalq təşkilatlar üçün hansı bir sözünüz var? Azərbaycanda demokratiya mübarizəsi bizim mübarizəmizdir. Azərbaycanda demokratiya mübarizəsi bizim məsuliyyətlərimiz çərçivəsində olan məsələdir. Bizə dəstək vermək istəyən, dəstək verən, dəstək vermək istəyib onu bacarmayan, hər kəsə təşəkkür edirəm. Ancaq bu bizim məsuliyyətimiz çərçivəsində olan bir şeydir. Biz özümüz ölkəmizi demokratik, azad rifaha qovuşmuş eləməliyik. Bu bizim işimizdir. Kim əlavə bizə kömək edirsə ona təşəkkür edirik. Eləmək imkanı yoxdursa ona da bu imkanı arzulayırıq. İlk növbədə Azərbaycan xalqına oyanış və özünə qarşı olan münasibətə adekvat reaksiya mən arzulayıram. Düşünürəm ki, qorxmaq lazım deyil. Biz nə qədər qorxacaqsa onlar bizim ölkəmizi cəhənnəmə çevirəcəklər. Adam ürək ağrısı ilə baxır televiziya kanallarında, eyni zamanda bilirsiniz həbsxanalarda nə qədər adam yaxınlaşır ki, necə biz Avropaya gedə bilərik? Necə biz Avropaya gedə bilərik? Əksəriyyəti də müxtəlif təmayüllərdən olan insanlardır. Ancaq Avropaya gedib Avropanı Azərbaycana çevirmək lazım deyil. Azərbaycanda qalıb Azərbaycanı Avropaya çevirmək lazımdır. Məncə mübarizənin əsas prinsipi bu olmalıdır. Bu ölkə bizimkidir. Bu ölkəni bizdən sonrakı nəsillərə arzuladığımız şəkildə qoyub getməliyik. Ona görə də mübarizənin prinsipial nöqtəsi budur ki, biz bu məsuliyyəti başa düşürük, dərk eləyirik və bu məsuliyyətin altından da qaçmırıq. Ona görə də yəni dostlarımız sevinsin, düşmənlərimiz də götür-qoy eləsinlər. Bu nə deməkdir şey? Çox sağ olun, təşəkkür edirik. Sizə sağ olun. Təbrik edirəm, görüş olsun. Həm çazaq dostlarım olsun. Bu, həm çazaq dostlarım olsun.